Kürdəmirdə 62 kəndin 13 baytar məntəqəsinin həkimləri malqara arasında peyvətləmə işi aparırlar. İri buynuzlu və təkdirnaqlı heyvanlar qara yara, sahibli itlər quduzluq, ev quşları isə taun xəstəliyinə qarşı vaksin olunur. Yaxın bir neçə gün ərzində birinci rübün işlərinin sona çatdırılması nəzərdə tutulur. Mart və aprel aylarından etibarən isə xırdabuynuzlu heyvanlarda çiçək və qara yara xəstəliklərinə qarşı peyvətləmə işlərinə start veriləcək. Tədbirlərin keyfiyyətli aparılması üçün məntəqələr soyuq zəncir sisteminə aid bütün avadanlıqlarla təchiz edilib. Hazırda rayon ərazisində iri buynuzlu heyvanlarda qara yara, itlərdə quduzluq əleyhinə vaksinasiya işləri aparılır. 4800 baş itdə quduzluq xəstəliyinə qarşı, 50000 baş iri buynuzlu heyvanlarda qara yara xəstəliyinə qarşı, 800 baş təkdirnaqlarda qara yara xəstəliyinə qarşı, 100 baş donuzda qara yara xəstəliyinə qarşı peyvəndləmə tədbirləri aparılmışdır.